Qarabağın mədəni irsi. Şuşanın ədəbi həyatı. Azərbaycan ədəbiyyatının çox tanınmış simaları Şuşada doğulub boya başa çatıb, yaxud da həyat və fəaliyyətlərinin müəyyən dövrü məhz bu şəhərlə bağlı olub. Molla Pənah Vaqif, Qasım bəy Zakir, Xurşud Banu Natəvan, Mir Möhsüm Nəvvab, Nəcəf bəy Vəzirov, Əbdürrəhim bəy Haqverdiyev, Yusif Vəzir Çəmənzəminli, Firudin bəy Köçərli, Əhməd bəy Ağaoğlu və digər görkəmli şəxsiyyətlərin adı Şuşa ilə qoşa çəkilir. Azərbaycan ədəbiyyatında realist şeirin əsası Molla Pənah Vaqif tərəfindən qoyulub. Xalq şeirinin ustadlarından olan şair, milli ədəbiyyatın yeni istiqamətdə inkişafında mühüm rol oynayıb. Sonralar xalq şeiri Qasım bəy Zakir, Abdullah bəy Asi, Baba bəy Şakir, Abdullah Canızadə və başqaları tərəfindən inkişaf etdirilib. Tənqidi realizmin üfüqləri genişləndirilib. Şuşa ədəbi mühitində klassik ədəbi ənənələr də uğurla davam etdirilib. 19-cu əsrdə Şuşa ədəbi məclisləri divan ədəbiyyatını yaşatmaqla yanaşı, özünün çox yönlü funksiyası ədəbiyyata, mədəniyyətə, marifə verdiyi töhfələrlə fərqlənib. Qarabağ xanı İbrahim Xəlil xanın nəvəsi olan Cəfərqulu xan Nəva 1829-cu ildən Rusiyadan sürgündən qayıtdıqdan sonra Şuşada 30-40 nəfər yaradıcı şəxsin iştirakı ilə müntəzəm ədəbi məclislər təşkil edib. Sonrakı illərdə Xurşud Banu Natəvanın Məclisi Üns, yəni Dostluq Məclisi və Mir Möhsün Nəvvabın Məclisi Fəramuşan, yəni Unudulmuşlar Məclisi ədəbi məclislərinin timsalında Şuşa Azərbaycan ədəbiyyatı tarixində məclis mədəniyyətinin əsas mərkəzlərindən biri kimi məşhur olub. Dövrünün mühüm ədəbi birliklərindən olan bu ədəbi məclislər həm də bir şeir sənət məktəbi missiyasını yerinə yetirib. Poetik məclislərdə ədəbi müzakirələr aparılır, şeir normaları öyrədilir, nəzirələrlə ənənələr möhkəmləndirilir və gələcək nəsillərə ötürülürdü. Ədəbi məclis təmsilçilərinin xalq şeiri tərzində yazmasına əhəmiyyət verən böyük maarifçi və mətbuat xadimi Həsən bəy Zərdabi onlara bu tip şeirləri aşıqlara verməyi, xalq şənliklərində oxutmağı, xalqı maarifləndirməyi tövsiyə etmişdi. Bu isə xalq ilə ziyalı və şairlərin ünsiyyətini artırır, cəmiyyətdə maariflənmənin təşkilinə yol açırdı. Məclis yığıncaqlarında yazılan şeirlərin müzakirəsi, forma məzmun xüsusiyyətlərinin dəyərləndirilməsi, ədəbi tənqid və ədəbi prosesin inkişafına öz müsbət təsirini göstərirdi. Məclis Ünsdə Mirzə Rəhim Fəna, Xurşud Banu Natəvan, Mirzə Sadıq Piran, Hacı Abbas Agah, Mirzə Ələsgər Növrəz, Məmu bəy Məmayi, Məhəmməd Əli bəy Məxfi, Mehdiqulu xan Vəfa və başqaları iştirak edirdilər. Mir Möhsün Nəvvabın evində fəaliyyət göstərən Məclisi Fəramuşanda isə Abdullah bəy Asi, Fatma xanım Kəminə, Mirzə Əbdül Şahin, Molla Salih Bülbül, Bəhram bəy Fədai və başqaları təmsil olunurdu. Qeyd edək ki, həmin dövrdə Azərbaycanın digər bölgələrində fəaliyyət göstərən ədəbi məclislər arasında sıx əlaqə mövcud idi və şairlər bir-biri ilə yazışır, ədəbi proseslərdəki yeniliklərdən xəbərdar olurdular. Ədəbi yığıncaqlar həm də musiqi məclisi idi və burada söz, şeirlərlə yanaşı muğam sənətinin yaşadılması, təbliği də diqqətdə saxlanılırdı. Tarzan və xanəndələr Sadıqcan, Hacı Hüsü, Məşədi İsi, Keştazlı Haşım, Molla Abbasqulu, Molla Vəli, Məmməd Qaryağdı, Məşədi Dadaş və başqaları ədəbi məclislərdə fəal iştirak edirdilər. İncəsənətin fərqli növlərini əlaqəli formada təqdim edən Şuşa ədəbi məclisləri eyni zamanda rəssamlıq, xəttatlıq fəaliyyətini də mərkəzləşdirən mədəniyyət ocaqları idi. Bütövlükdə Şuşanın necə bir ədəbiyyat və mədəniyyət mərkəzi olmasını, mədəni inkişafa verdiyi töhfələri elə şəhərdəki ədəbi məclislərin fəaliyyəti nümunəsində də görmək mümkündür. Qarabağın mədəni irsi rubrikası CBC FM və Mədəniyyət Nazirliyinin birgə layihəsidir.